Avropa İttifaqına üzv ölkələr vətəndaşlarını hakimiyyəti devrilmiş Əfqanistandan təxliyə etməyə başlayıb. İlkin olaraq Almanya ölkəyə gətiriləcək insanların sayında artım olacağını bildirib. BMT-də Əfqanistanda insan hüquqları ilə bağlı mövcud vəziyyətə münasibətini açıqlayıb. Daha ətraflı növbəti materialda. Taliban qruplaşmasının hakimiyyəti ələ keçirməsindən sonra Avrozona ölkələri Əfqanistandan çıxmaq istəyənlərə dəstək məqsədli reyslər təşkil edib. İlkin mərhələdə Almanya 125 nəfəri adı çəkilən ölkədən çıxarıb. Miqrantlar əvvəlcə Özbəkistan paytaxtındakı aerodroma gətiriliblər. Bu arada Almanyanın Xarici İşlər Naziri Heiko Maas qarşıdakı günlərdə daha çox insanın təxliyə olunacağını açıqlayıb. Onun sözlərinə görə hazırda bu istiqamətdə ciddi işlər görülür. Maas onu da bildirib ki, qruplaşma silahlıları hava limanına gedən yolda postlar qursa da əcnəbilərin təxliyəsinə maneə yaradılmır. O həmçinin 180 nəfərin hava limanında təxliyə gözlədiyini bildirib. Bir qədər əvvəl ikinci reys Kabul hava limanından yola düşüb. Bu dəfə içərisində Almanya, Əfqanistan və digər ölkələrin təmsilçiləri var. Bundan əlavə 100 nəfər Almanya vətəndaşı aerodromda uçuş növbəsi gözləyir. Təyyarə Özbəkistanın paytaxtı Daşkəndə uçacaq. Bundan sonra həmin insanlar xüsusi reyslə Almaniyaya gətiriləcəklər. Qonşu ölkələrə də qaçqınların axını gözlənilir. Biz eyni zamanda onlara da qaçqınların yerləşdirilməsi və humanitar problemlərin həllində dəstəyə hazır olduğumuzu bəyan etmişik. Lakin burada ümum Avropa yanaşmasına zərurət var. Məsələ yaxın vaxtlarda Xarici İşlər Nazirlərinin görüşündə müzakirəyə çıxarılacaq. Birləşmiş Millətlər Təşkilatı isə Əfqanistanda insan haqlarının pozulmasından narahatlıq bildirib. Ali Komissarlığın nümayəndəsi Rupert Colville bildirib ki, Taliban sivil hüquqların təminatı öhdəliyini götürməlidir. Son bir neçə həftə ərzində insan haqlarının pozulması ilə bağlı çoxsaylı məlumatlar daxil olur. Bu, xüsusilə də qadınlara və qız uşaqlarına aiddir. Bəli, belə məlumatlar alırıq, amma sonradan onların yoxlanılması mümkün olmur. Bu arada Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin nümayəndəsi Ned Price Kabil Hava Limanının uçuşları bərpa edəcəyini bildirib. Qeyd edib ki, Taliban Amerika vətəndaşlarının ölkədən təhlükəsiz çıxarılacağına zəmanət verib. Komandamız Əfqanistandan reyslərin sürətli və təhlükəsiz icrası istiqamətində çalışır. İndiki şəraitdə uçuşların təşkilinə diplomatik müdaxiləyə ehtiyac yoxdur. Çünki Taliban bizə onları təhlükəsiz çıxara biləcəyimizə zəmanət verib. Hazırda Əfqanistandakı missiyamızın əməkdaşları oradan ölkəmizə gətiriləcək insanlara sənədləşmə işlərində dəstək göstərir. Price-ın sözlərinə görə uçuşların bərpası həm kommersiya, həm də hərbi xarakterli reyslərə şamil ediləcək.